günlerim, sabahım, üstelik hele benim söz hünerim, ses bayrağımsa. Abideler şehri Xaçmaz'da bugün yeni abidenin açılışı oldu. Azerbaycan müellimine, ana dilimize gösterilen büyük hürmetin tecessümü olan bu heykel, bundan belə Xaçmaz'ın gözelliğine gözellik katacak. Ben bir ana dilim müellim kimi bu heykelin açılışını çok hoş karşıladım, çok güzel oldu. Müellime verilen belki de dünyada en güzel kıymet bu heykeldi, bu ebedi heykeldi. Mən sevinirəm bugün, gurur hissi duyuram, fəxr eləyirəm ki, belə bir heykəl bizim Xaçmazımızda uzalıbdır. Dərslərimdə də mən şagirdlərimə tövsiyə eləmişəm, demişəm, insanın özünün varlığını təsdiq edən onun özünə verdiyi qiymətdir. Yəni, bu başlayır nədən? Bu başlayır ana dilindən, bu başlayır onun vətənindən. Abidənin açılış mərasimində çıxış edənlər bildirib ki, ana dili müəllimi heykəli Azərbaycan dilini qorumaq, onu inkişaf etdirmək, saf şəkildə gələcək nəsillərə çatdırmağın önəmini, eyni zamanda müəllim adının ucalığını tərənnüm edir. Qranitdən hazırlanan kompozisiya Ulu Öndər Heydər Əliyevin ana dili haqqında söylədiyi məşhur kəlamların yer aldığı kitabdan və heykəldən ibarətdir. Biz dilimizi korumalıyız. Burada koyulan ana dili müəllimi heç de ana dili müəllimi abidası değil. Bu bizim Azerbaycanımızın müəllimlerinin abidasıdır. Çox milletli Azerbaycanımızın bütün müəllimlerinin abidasıdır. Bu təkcə kadın abidası değil. Bu eyni zamanda bizim çox gözəl, çox bazarıqlı, çox çalışkan, vicdanlı, namuslu kişi müəllimlerimizin abidasıdır. Hər bir vətəndaş unutmamalıdır ki, xalqın milliliyini, mənəvi dəyərlərini yaşadan, inkişaf etdirən onun dilidir. Yerli əhalinin və turistlərin daha çox üst tutduğu Çənlibel Mədəniyyət və İstirahət Parkında ucaldılan abidə dünya mədəniyyətini zənginləşdirən, özündə böyük tarix yaşadan, ana dilinin və elmin, biliyin simvolu hesab olunur. İlahə Məmmədova, Rizvan Hacıyev, Xaçmaz. Bu dil əcdadımızın bizə miras verdiyi qiymətli xəzinədir.